günləri vlogumu başlayıram. Necə Aşk-ı Məmnuna baxa-baxa səhər yeməyimi yeyirəm. Bu Aşk-ı Məmnun sevgim bitmir. Deməli, burada blinçiklərdir. Belə gözəl, nazik blinçiklər yeni hazırlanıb. Zğuşyonnoy malaçko. Burada smetanımız və çayımız. Все, getdik yemək yeyə. Filmə baxmağa. Sağdaki odayı Bülent Bey sana hazırlattı. Hatta önce soldaki de sizinki biliyorsunuz. Burada da qərar verdim ki, anamın aldıqlarını sizə göstərim. Qabiyan üçün yuyucu vasitə idi, kraska və tualet üçün belə yuyucu vasitələrdir. Bulaq təmizləyəndə taxta ilə olan çox gözəl təmizləyir. Yeməyi bağlamaq üçün şapıçka. Raspakovka deməli bizdə nədir burada? Alça, mama göyçalı, daha doğrusu iri-iri. Göstərim sizə. 1 kilodur yəqin burada. Burada batareykalardı, mənə işıq üçün lazımdır. Mərcan toyuq. Və salfetkalar orqanayzer üçün. Mama bazara dəymişdi. Belə pomidorlar aldı. Düzgün göstərim. Çox gözəl ətri var indi. Elə bir bağdan yığılıb indi bu dəqiqə. Yumurta, salfetka, 24.92 Kingsmart'da olub, 4 manatda bu pomidorlar idi, 6 manatda yəqin göyçəkli. Bugün özümü o qədər də yaxşı hiss eləmirəm, ona görə üzümü göstərmirəm. Bu da alçadır, hansını ki göstərmişdim. Dedim oturun, biraz yiyeyim çayla. Mən çay, meyvə, hər şey, yəni özümü də pis eləyəndə hər şey çayla yeyirəm. Uşaqlar sabahınız xeyir, deməli növbəti gündür, özümü pis eləyirdim. İndi paltarların hamısını yığışdırmaq istəyirəm. Qış paltarlarını öndədirlər demək olar, yarısı qabaqdadılar, yarısı hardadılar. Hamısını düzəliş eləmək istəyirəm, nəyisə qırağa atmaq istəyirəm. Baxarıq indi neyiniyək. Üstü. Sözül əsl mənasında göstərirəm burada necədir. Burada kurtkalardır, ümumiyyətlə onları yəqin ki vurmayacaq. Burada naskilərdir, sumkalardır. Sumkalar hələ o tərəfdə də var. Burada vəbşə bardaqdır. Heç nəyi düzəlmədim ki sizə göstərim. Bu nə ya? Hər şeyi vida salacaq. Çünki adətən məndə hər şey təmizdir. Burada yenə şkafımdır. Burada sumkalardır. Hər şey hələ arxada da var. Həmişəsini sizə göstərəcəm. Burada hələ bolemeni hər şey normaldır. Burada da sumkalar var çünkü yerləşmir. Şlapanım burada da iti azı. Bura üçün ayaqqabı artıq sifariş vermişim. Çünki verdim. Çünki mənə razmer gedmir də. Nə qədərdir, 1 ildir taxmırdım o ayaqqabını. Ay. Qarderobu yığışdırıram və düşündüm ki, sizinlə biraz söhbət edim. Açığı son vaxtlar çox fikirləşirəm harasa istirahətə getmək barədə. Mən çox istəyirəm dəyişiklik olsun. Dəniz, başqa ölkə, yəni ab-hava. Amma anam hazırda təyyarədən biraz qorxur. Ona görə də yəqin ki uzağa gedə bilməyəcək. Daha doğrusu təyyarədən qorxu deyil, başqa qorxulardır. Nəysə bunu buraxaq. Deyəsən bu yay Bakıda qalacaq. Əslində Bakı yayda çox gözəl olur. Axşam gəzintiləri, dəniz havası, sakit kafelər. Bundan əvvəl Trendyoldan belə koftaçkaları almışdım. Hardası 2-3 il olar. O qədər rahatdır ki, belə bandodur, qıraqları açılır. Eyni rəngində qara ağından da aldım. Çox superdir də, hər şeylə, cinslə, üstəlik klassiklə super gedir. Çox sevirəm bu koftaçkaları. Ona görə bunları saxlayırıq. Əynimdə əgər paltarları görmək istəyirsinizsə, like eləyin, mən göstərərəm. Nə hansıları ki saxladım. Gəlin davam eləyək, harda qalmışdıq. Məncə bəzən insanlar elə bilir ki, mütləq harasa uçmalıdır ki, dincəlsin. Amma bəlkə də öz şəhərində də daha gözəldir yay keçirmək. Bu yay baharı. Mən də indi paltarları yığışdırıram, qarderobu düzəldirəm. O qədər şey var ki, inana bilmirsiniz. Bəziləri hətta yadımdan da belə çıxıb. Amma nəsə belə videolar mənə çox maraqlı gəlir. Sizdə də elədi, yığışdıranda beyniniz sakitləşir, yoxsa necə? Bir də mənə yazın görüm, siz yayda harasa gedirsiniz, yoxsa Bakıda qalacaqsınız? Əgər gedəcəksinizsə hansı ölkəyə?
də ümumiyyətlə son vaxtlar elə hiss edirəm ki, çox yorulmuşam. Həm çəkilişlər, həm montaj, həm hər gün nəsə çatdırmağa çalışıram. Ona görə də indi belə sakitcə qarderob yığışdırmaq mənə terapiya kimi gəlir. Məncə insanın otağı qarışıq olanda beynin içi qədər qarışıq olur. Ona görə də hər şeyi yavaş-yavaş yerbəyer edirəm ki, həm otaq rahat olsun, həm də özüm. Bu arada o qədər paltar tapmışam ki, bəzilərini görəndə şok oldum. Mən bunu nə vaxt almışam deyə baxıram. Naskilərim dəhşətsizim. Yəqin ki, bu günləri birini edəcəm, bilmirəm. Ay, həvəsim yoxdur. Bu nə ya? Mən bilmirdim ki, bu qədər paltar var. Hələ təsəvvür edeyim, bu heç nədir. Orada maykalar idi ancaq. Neyim? Yaxşı, gəlin başlayaq. Sabun qoymuşam içinə ki, qəşəng ətir olsun. Ateldən idi də, Bir tərəfdən də istəyirdim yay üçün yeni paltarlar olsun. Düşünürdüm ki, bəlkə harasa gedərik, vloqlar çəkərəm, fərqli yerlər göstərərəm. Amma görünür bu yay daha sakit keçəcək. Bəlkə də bu mənə lazım idi. Bəzən insanlar evində, öz şəhərində də özünü toparlayırlar. Həm də Bakı yayda doğrudan da çox gözəl olur. Gecə şəhər tamam başqa aura verir. Dəniz kənarı, maşında musiqi, gecə gəzintiləri. Məncə yay ab-havasını insan özü yaradır. Siz də mənə yazın, mən rahatlıyım. Yaya planlarınız doğrudan da nədir? Yoxsa təkcə mən ev rejiminə keçmişəm, yoxsa sizdə də elədir? Tamamilə videoya baxaraq görürəm ki, mənim nə qədər corablarım var. Qırmızı, qara, ağ və mən ancaq ağ naskini taxıram, yəni corabı. Məncə ağ corab ən bazıvi corablardan biridir. Həqiqətən başqa rənglərə baxaraq hər bir luka, hər bir vidə yaraşan ancaq ağ corabdır. Bu sumkalardan məncə heç nə verməyə hazır deyil, amma ora yerləşmədi deyə bura qoyulub. Bunu hər gün görürsünüz, yəqin ki, vloglarda hər gün daşıyıram. Bu Trendyoldan almışdım, Rimensa. Sevirəm ümumiyyətlə bu firmanı, bir neçə dənə sumka var burada məndə. Bu Polo'dur. Polo'nu hamı tanıyır. Just Polo. Bu da Rimens'in o birisi sumkası. Oy. Bunların hiçbirini vermək istəmirəm. Bunu yayda çox daşıyırdım keçən il. Bu bunun sumkasıdır. Bu burada neynir ayağla? Belə kuklukda gəlmişdi. Yəni şeydə, paketdə. Bilmirəm siz fərq görürsünüz yox. Bura heç. Bura sumkaları biraz düzəliş elədim. Və burada mayçıqaları belə qoydum. Hamısını düzdüm. Arxada da bütün qış paltarları. Bu da yəni ayaqqabılar düzəlmiş formada. Bu sumka yəqin ki saxlayırıq. Bu ildə dəbdir hələ ki. Bununla bilmirəm neyniyim. Saxlayım, saxlamayım qızlar deyin də. Yəni əslində bir neçə dəfə geyinmişəm. Bilmiyorum. Ne yazsa onu da eləyəcəm. Bu da Rimens'in ağ sumkası. Demişdim də bir neçə sən sumkası var. Sevirəm bunu. Kiçikdir, ağdır. Yəni məndə ağ sumka yoxdur demək olar. Tak. Bu da sevirəm bu sumkanı. Bu Pierre Cardin'dir. Sumkası. Pierre Cardin Paris. Sevirəm bu sumkanı, bəyənirəm. Kiçikdir, düzdür, amma ki burada uzun qolpu da var. Stilini görsənir. Belə baton formasındadır, ona görə sevirəm. Bu sumkada sevdiklərimdən biridir. Bu Trendyoldan sifariş vermişdim. Əl işidir deyil, bilmirəm. Kojadır içi. Burada nədir? Burada yesişdə salfetkadır. Memphis. Yəni kojadır. Və belə bağlanır, belə taxırsan, burada da kojadır. Çox bəyənirəm bu sumkanı. Düzdür, mən sevirəm ki asılsın, daha rahat olur, amma yəni pis deyil, pis deyil. Bu sumka içir kojadır deyə mən onu ləv eləmək istəmirəm. Düzdür, vidini əsl koja olduğu sırası görünür. Video o qədər də vid deyil, amma məncə pis deyil. Klasika ilə gedəsən arası okey. Mən bunu saxlayacağım. Mən bilmirəm, mən bu sumkaları 100 ildir çıxardımıram. 100 il.
Bu da əsl kojadan, amma ki burası уже bilmirəm qızlar saxlayım ya yox. Görürsüz yumşaqlığından görünür. Onsuz da belə bir qulpu var. Belə bir şeydə. Belə bir klaçda. Sadə klaç içində salfetka var içində. Lazımdır. İndi heç dəbdə deyil. Rəylərinizi oxuyacağım. Mənə deyin də neçənci saniyədə. Raritet gəldi. Yo, mən bunu atacağım. Burası gedib biraz. Bu da kojadır, uşaqlar. Yəni, prosto ki, o pis gündədir bu. Все, до свидули. Və bu getdi atılışa. Sumçkanı çox sevirəm. Çünki mama xaricdən gətirib mənə. Kojadır. Abro firması. Bilmirəm, tanıyırsınız ya, yox, çox cicidir. Şəsi, gərək bunu geyinim. Hər şeydə yaxşıdır. Koja olduğu üçün heç pis günə düşməyib. İnanırsınız, bəlkə də 2 ildir mən bu sumkaları çıxarmıram. Ona görə deyirəm, yaxşı vəziyyətdədir. Çox cici sumkadır. Burası belə hörüydü. Gərək mən bunu taxım. Mən təzə sumka tapdım. Nə qozal. Sonra mən bunu taxacam. Giyinəcəm. Nə deyirlər sonra. Belə böyük sumka var. Bu da kojadır. Prosta ki, bunu da mama xaricdən gətirib. Prosta ki, bunun içi firması nədir? Bachetti. İçi belədir. Mən universitetə bu sumka ilə gedirdim. Ona görə bu da gedir atılışı uşaqlar. Bu rəngi qəşəngdir. İdi, yəni o dövrdə. Deyəsən ispanski olmalıdır, nədir? Bu da deyəsən gedir uşaqlar. Mən bunu taxan deyiləm. Tak. Burada da nəsə var. Burada da baxırıq. Uşaqlar, deməli indi sizə bir sumka göstərəcəm. Hansın ki yaşı, mən bilmirəm neçə ildir. Məktəb illərindən almışdım, amma bir dəqiqə. Burada belə xəzdir. Burada da koja. Hansı ki, yox gedməyib, prosto üstündə nələrsə var. İçi belə. Bu ölüb. Dəriyə baxmayanda da. Mən qıysaqdaram. Ya mamadadır, ya məndə buradadır. Belə bir sumuçka. Prosto bunlar уже belə bir sumuçka var. Bu nə idi? Yadımdan çıxdı. Bu da Abro'dur. O birisi göy kimi. Bu da Abro firmasıdır. Mən bilməm. Prosto ki, bunu elə bir yumaq lazımdır. Tozlanıb. Bunu yumaq olar. Çünki çoxdandır mən çıxartmıram. 1-2 il olar. Bu yaxşıdır. Prosto tozlanıb. Bunu mən yiyəcəm. Rəngilə qəşəngdir. Belə. Mən bunu vermək istəmirəm. Belə bir sumka da var. Bütün əziliyib. Burada De Paris yazılıb. De Paris. Bilmirəm, yadımda deyil nədir. İnanmıram ki, Dior olub. Dior deyil. De Paris. Parisdirsə nəsə Parislidir, bilmirəm. Mamadan gərək soruşmaq lazımdır. Yaxşı viddədir, prosto ki, əzilib. Yəni, bunu mən nətər düzəldim. Yəni, o belə rəngdə də olmalıdır. Yəni, çəkib eləməyib də, olmuyor. Tak. Yadımda da deyil, məndə nə var. İnanırsınız, mən sizlə indi açıram Pandoranı. Bunu da atacağım. Tak. Bu Heyvon, Made in Italy. Bunu da mama mənə xaricdən gətirir. Amma bu gedəcək уже. Nəyə görə? Çünki universitet vaxtlarında ruçka. Bilirəm, deyəcəksiniz ki, pis davranmışam, ola bilər. Amma ki, şkafda yer yoxdur. Mən ən azından bunların içinə bükmüşdüm. Mən bilmiyorum. Bunu mən saxlayacağım. Bu nəyisə harasa gedəsən, qoyasan, yəni super vəziyyətdədir, yuyulur. Əladır, yəni mən sevirəm bu sumkanı. Bu Celine-in sumkasıdır. Bunu universitetdə taxırdım. Adı əks olacağı burada. Celine. Hatta niyə də yoxdur? Mən taxaram da, niyə yox? Kojadır, ya uşaqlar. Yəni heç nəydə olmuyor. Biraz burası cızılı. Bu da normaldır. Çünki bunu belə eləyirsən və taxırsan da burada. Mən qısı manıyı, mən qısı tapmadım. Hər şey tapdım, bir dənə onu tapmadım. Mamadadır yəqin, mamanın şkafında. Sonra bu belə.
Yox, taxacam, hə, qızlar, taxım. Nə deyirsiniz? Ay, qaldım belə. Nəysə, bunlar qalır. Bunlar dəqiq uçur. Bunlar pis gündədir uje. Allah köməkləri olsun. İndi bunları yığışdıraq. Günümün yarısını sərf elədim ki, bu qarderobu yığışdırım. Çünki sizə bir 10-15 dəqiqə gəlir, amma mənim bütün günüm buna demək olar gedir. Mən ümumiyyətlə sevirəm ki, məndə şkafda hər şey təmiz olsun, hər şey bardak olan. Ümumiyyətlə gec-gec edirəm, amma başlayandan sonra dayana bilmirəm. Bir şey düzəldəndən sonra o biri gözümə batır. Bir də fikir vermisiniz, insan nəyisə yığışdıranda köhnə xatirələr də çıxır ortaya. Hansısa çantanı götürürəm, yadıma hansısa gün düşür, hansısa vlog, hansısa yer maraqlı istir həqiqətən. Uşaqlar, yuxarı hissə belə oldu. Mən artıq yoruldum. Bunu yəqin ki geyinib, hər şey sizə göstərib qırağa qoyacağım. Çünki mənim ucu gücüm yoxdur. İndi buradakı bardakı yığışdırmaq lazımdır. Bu koftayı mən yumağa qoyacağım. Bunu mən harasa verməliyəm. Bu bilsiz nədir? Kombinezondur. Çox iğrənc bir mangonun kombinezonu. Zəhləm gedir ondan. Bir dəfə də geyinmədim. Bu da burada. Çünki nədir onun adı? İndi atacağım hər şeyi. Çox qızlar, getdim duş tez qəbul elədim. Qəşəngcənə. Yorulmuşam. Hələ üstəlik bu günlər reklam da var. Məndə raspakovka. Anam çiyələ görün nə gözəl çiyələ aldı. Bazara getmişdi. Ay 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 ay. Bu nə gözəllik. Mama neçə aldın bu çiyələyi? Bir kaseti 3 marka. Yəni belə qiymət hardadır? Ancaq bazardır. Belə semçika aldı. Bir dənə belə duzlu kreker. Günlərdə belə duzlu pişenyalar. Mən dedim, mama bizdə zapasda niyə heç nə yoxdur? Axşam nəsə istəyirsən çıtlamağa yoxdur. O nətər olur? Burada nədirsə bunlar spikdir deyirsən, hə? Aptekdən. Bu ərik. Bazara gedib belə şeylər var da, hər şey, yəni mağazində belə ətli heç nə yoxdur. Deməli, bu pomidorları göstərmişdim sizə. İnanırsınız necə tez qutardı? Ətir, inana bilmirsiniz necə ətirlidir. Ay Allah, inana bilmirsiniz. Bəli, inana bilmirsiniz. Gedin bazara. Evet. Burada alça. Çünki mən yay başlayanda meyvələri elə bil 10 dənə kişi kimi evdə yiyirəm. Hər şey tez tutarır. Anamın yaydan zəhləsi gedir iki şeyə görə. Nədir onlardır? Kondisioneri dəqiqədən 5 yandırıram. Və dəqiqədən 5 yox, ümumiyyətlə sönür. Və meyvələri pul xərcləməkdən yorulur. Burada biber və kabaçok. Kabaçok da sevirik, özdəki soyuq, smitanla. Əvvəl diyetdə oturanda belə kəsməyi yirdim, pəhriz və əriylə, üstündə əriylə simit qoydum. Nəsə simit yeməyəcəm yəqin ki, bunu çayla içərəm, söz simit indi ləv eləyirik. Babur çoxdur. Aha, trikvatiyla var yani. Görməmişdiydim. Böyle səhər yeməyim alındı. Burada kəsmi, ərik. Burada da çay. Mama bunu da verdi, deyir ala bunu da. Yaxşı. Bu mənim yeməyimdən daha böyüdür.